Mart'ın 7-sində Ukraynanın ərazisində 7 ildir Donetsk Xalq Respublikası və Lugansk Xalq Respublikası adlı qondarma respublikacılar yaratmış separatçılar Ukrayna ordusunun mövqelərinə ağır silahlardan zərbə vurublar. Donetsk Xalq Respublikası rəhbərliyi bildirib ki, dəfələrlə xəbərdarlıqlara baxmayaraq ATƏT müşahidəçiləri Ukrayna ordusunun onların mövqelərinə zərbələrini göz ardı etmələri səbəbindən qabaqlayıcı zərbələr vurmağa qərar veriblər. Martın 7-sinə keçən gecə Ukrayna ordusunun mövqeləri ardıcıl top atəşinə tutulub. Rusiya mənbələri xəbər verir ki, Ukrayna ordusu ciddi itkilər verib. Donetsk Xalq Respublikası İnformasiya Nazirinin birinci müavini açıqlamasında Ukrayna ordusu və Prezident Vladimir Zelenski haqda aşağılayıcı tonda danışıb. Ukrayna qoşunlarının komandanlığı itkilər barədə hələ məlumat verməyib. Eyni zamanda sosial şəbəkələrdə şahidlərə istinadən zərbə nəticəsində çox sayda Ukrayna hərbiçisinin öldüyü və yaralandığı haqda bilgilər yayılır. Mikhail Kharamkov adlı sosial şəbəkə istifadəçisi Ukrayna ordusunun 20-dən çox itkisi olduğunu, 25 nəfərin isə ağır yaralandığını, yaralıların Kiyevə aparıldığını iddia edib. Qeyd edək ki, son günlər Ukraynanın Donbasda müharibəyə hazırlaşdığı haqda ən müxtəlif səviyyələrdə iddialar var. Ötən ay Donbasdakı qondarma qurumların vaxtı ilə birləşdiyi Novorossiya parlamentinin sabiq spikeri Rusiya kütləvi informasiya vasitələrinə gözlənilən müharibə təhlükəsindən danışıb və Qarabağ müharibəsi ilə bənzətmələr edib. Xatırladaq ki, bundan əvvəl də Ukrayna siyasətçiləri ölkənin bəzi ərazilərinin itirilməsi təhlükəsi haqda xəbərdarlıq ediblər. Bunlar həm ənənəvi olaraq Rusiya ilə münasibətlərə bağlı olan şərq bölgələri, həm də Rumin və Macar icmalarının üstünlüyü təşkil etdiyi qərb bölgələrin bir hissəsi də ola bilər.